В эфире Радио России Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Ölkə Prezidenti Vladimir Putin bu axşam Dağıstanda baş verənlərlə bağlı geniş müşavirə keçirəcək. Kremldə deyildiyi kimi Prezident çıxışında Rusiya cəmiyyətini parçalamaq üçün kənardan edilən cəhdlərdən danışacaq. Mişustin, Medvedev, Bortnikov, Narışkin, Patrushev, Lavrov, Shoigu, Krasnov, Matviyenko, Volodin tədbirdə iştirak edəcək. Ölkə Prezidentinin mətbuat katibi Dmitri Peskov bu barədə. Вчера вечером и сегодня утром получал и получает подробные доклады о ситуации в Республике Дагестан от ФСБ, Росгвардии, от главы Республики Сергея Меликова. Хорошо известно и очевидно, что вчерашние события вокруг аэропорта Махачкалы являются во многом результатом вмешательства извне, включая информационное воздействие извне. И понятно, что на фоне телевизионных кадров, которые показывают ужасы происходящего в секторе Газа, гибель людей, детей, стариков, медиков, других, на фоне этих кадров недоброжелателям очень легко злоупотреблять ситуацией, провоцировать ее, возбуждать людей. Этой теме президент всегда уделял и уделяет этим вопросам большое внимание. Только на прошлой неделе он провел обстоятельную встречу с руководителями конфессии России, где шла речь и о данной теме. Исходя из этого, Путин планирует сегодня, ориентировочно в 19.00, провести большое представительное совещание и обсудить на нем попытки Запада использовать события на Ближнем Востоке для раскола российского общества. Состоится подробный разговор. Rusiya Daxili İşlər Nazirliyinin Şimali Qafqaz Federal Dairəsi üzrə Baş İdarəsinin rəisi polis general-polkovniki Sergey Baçurinin Mahaçkala Hava Limanında ixtişaşların yatırılması ilə bağlı şərhi. 29 октября на территории международного аэропорта Махачкала группа лиц были спровоцированы в беспорядке. В результате принятых мер сотрудниками полиции МВД Республики Дагестан во взаимодействии с другими силовыми ведомствами массовые беспорядки были пресечены. В настоящее время территория аэропорта очищена, аэропорт находится под контролем правоохранительных органов. В ходе проведения оперативно-розыскных и следственных мероприятий сотрудниками полиции установлено более 150 активных участников массовых беспорядков, из которых 60 человек уже задержано, доставлено в органы внутренних дел, с которыми проводятся оперативно-розыскные и следственные действия. В результате противоправных действий пострадало 9 сотрудников полиции. Всем им оказывается медицинская помощь. Двое находятся в стационаре медицинских учреждений Республики Дагестан. Полиция продолжает проведение оперативно-розыскных мероприятий во взаимодействии с другими правоохранительными органами по установлению всех участников беспорядков на территории аэропорта. Dağıstanda ictimai-siyasi vəziyyətlə bağlı insidentlə əlaqədar operativ qərargah yaradılıb. Qərargaha Dağıstanın başçısı Sergey Melikov rəhbərlik edir, qərargah üzvlərinin vəzifələrini və hərəkətlərini müəyyən edib. Sergey Melikovun tapşırığı ilə Dağıstan hökuməti regionda ictimai-siyasi vəziyyətin bərqərarı üçün hakimiyyət, bələdiyyə və hüquq mühafizə orqanlarının rəhbərliyi ilə operativ qərargahın fövqəladə iclasını keçirib. İclas Dağıstan Respublikasının hökumət sədri Abdulmüslim Abdulmüslimovun rəhbərliyi ilə keçirib. Baş nazir respublikada vəziyyətə nəzarətdə cavabdeh olan şəxslərə tapşırıqlar verib. Mahaçkala hava limanına toplaşanların hərəkətləri kobud qanun pozuntusudur. Toplaşaraq qadağan olunmuş heç nəyə əl atmamış silahsız insanları izləmək cəsarət deyil. Aeroport ərazisinə soxulmaqda qətiyyət yoxdur. Tanımadığı adamları söyüb cibinə əl atıb pasportunu yoxlamağa çalışmağın şərəfi
yoxdur. Xaricdə müalicə alan uşaqlı qadınların hədəfə alınmasında heç bir yaxşı niyyət yoxdur. Bu qanunsuzluğun bütün iştirakçıları öz əməlləri ilə istər 1999-cu ildə Dağıstanın Astanasında beynəlxalq terrorçuların qarşısını alanda, istərsə də bugün həm yerlərimiz Respublikanı layiqincə təmsil edərək xüsusi hərbi əməliyyat zonasında nasistlərə qarşı vuruşurkən vətənin təhlükəsizliyi uğrunda canlarından keçənlərin kürəyinə bıçaq sancmışlar. Bütün Dağıstanlılar ədalətsiz insanların və siyasətçilərin hərəkətləri nəticəsində həlak olanların istirablarına tab gətirə bilmir və Fələstində sülh üçün dua edirlər. Amma hava limanımızda baş verənlər hədsizdir və hüquq mühafizə orqanlarından müvafiq qiymət almalıdır və bu mütləq həyata keçiriləcək. Dağıstan hökuməti üçün sutka boyu iş cədvəli elan edilib. Bütün idarələrin qüvvələri səfərbər edilib. Biz Fələstin xalqına çox böyük rəğbət bəsləyirik və vətəndaşlarımızın hisslərini anlayırıq, amma panikaya yol verməməliyik. Dağıstanlılar qədim zamanlardan səbirli və ədalətli insanlardır. Biz respublikada vəziyyətin sabitliyinin pozulmasına imkan verməyəcəyik deyə Abdulmüslim Abdulmüslimov operativ qərargahın iclasında vurğulayıb. Abdulmüslim Abdulmüslimov istənilən müharibə sülhlə başa çatır. Biz ədalətin haqqın tərəfində olmalıyıq. Təbii ki, normal insan xəstəxanaların, qocaların, uşaqların, qadınların yaşadığı evlərin bombalandığı ilə razılaşa bilməz. Müharibədə 7500-dən çox fələstinlinin həlak olmasını heç kim qəbul edə bilməz. Burada biz Prezidentimiz Vladimir Vladimirovich Putinin ədalətin haqqın tərəfində olmalıyıq deyən xəttini dəstəkləyirik. İstənilən münaqişə və istənilən müharibə sülhlə başa çatır, amma dünən və bugün Respublikamızda baş verənlər Dağıstanlıların həyat tərzi deyil, qədimdən Dağıstanlılar dözümlü, ədalətli və savadlı insanlardır, deyib Abdulmüslimov. Abdulmüslimov Maçkala hava limanında baş verən insidenti şərh edərkən Dağıstan gənclərinə münasibətdə sizin mövqeyinizi bildirməyin hüquqi formaları var. Dağıstanlılar həmişə güclü mənəvi əxlaqi dəyərləri ilə seçiliblər deyib. O vurğulayıb ki, Dağıstanlılar Fələstin və İsrailin tarixinə yaxşı bələddirlər. Lakin bu, o demək deyil ki, dünyada baş verən hadisələrə münasibətdə daxili mövqenin ifadəsi Respublika sakinlərinin əminamanlığını, dinç həyatını pozmalıdır. Ancaq dünya siyasətinə qarışmaq bizim səlahiyyətimiz deyil. Bunun üçün federal hakimiyyət orqanları var. Burada əsas siyasətə Prezident Vladimir Putin rəhbərlik edir və o artıq öz münasibətini bildirib. Biz onu dəstəkləyirik. Hava limanında gənclərimiz nəyə nail olublar? Onlar hava limanının fəaliyyətini dayandırıblar və başqa şəhərlərdən uçan həmvətənlərinin sağ-salamat evlərinə qayıtmasına imkan verməyiblər. Əgər hər hansı fikir və məsələlərə münasibətdə öz nöqteyi nəzər baxımınız varsa, digər insanların dincliyini və həyatını pozmadan öz mövqeyinizi və fikrinizi ifadə etməyin qanuni yolları var. Hava limanını, təyyarəni ələ keçirməklə məşğul olmaq buna nə demək olar? Abdulmüslimov operativ qərargah çərçivəsində çıxışında sual edib. Baş nazir Dağıstan gənclərini sosial şəbəkələrdən gələn təxribatçıların çağırışlarına uymamağa çağırıb. Onun sözlərinə görə sosial şəbəkələr son vaxtlar rupara çevrilib. Amma bu müraciətlərə uymaq olmaz. Bununla bağlı Abdulmüslimov bələdiyyə başçılarını yerlərdə vəziyyətə daha diqqətlə nəzarət etməyə, əhali ilə izahat işləri aparmağa, rəhbərliyin mövqeyini gənclərə izah etməyə, mənəvi əxlaqi maarifləndirməni gücləndirməyə çağırıb ki, belə hallar təkrarlanmasın. Respublika rəhbərinin cərəyan edən hadisələrə münasibətdə çıxışı. Hörmətli Dağıstanlılar, əziz dostlar, bugün biz çətin dövrlərdə yaşayırıq. Dünyada hamımızı narahat edən hadisələr baş verir. Ukrayna hadisələrinə hər bir müsəlmanın şəxsi faciə və ağrı kimi qəbul etdiyi yaxın şərq müharibəsi də əlavə olunur. Lakin bütün bunlar təlaşa düşmək və müxtəlif şayiələrə inanmaq, çaşqınlıq yaratmaq və dinc əhalini qorxutmaq üçün əsas deyil. Əziz bacı və qardaşlar, müsəlmanın ən güclü silahı duadır. Təhrik olunmaqla özünüzü təhlükəyə atırsınız. Hər kəsi sakit olmağa və ictimai asayişi pozmamağa çağırıram. Düşmənlərimizin cəmiyyətimizi parçalamasına imkan verməyin. Dünyanın problemləri fərqli səviyyədə həll edilməlidir. Hər kəsə sağlamlıq və firavanlıq arzu edirəm.
Dağıstan hökuməti Respublikada təhlükəsizlik tədbirlərinin gücləndirilməsini bəyan edib, vəziyyət Respublika rəhbərinin və bütün səviyyələrdə hakimiyyət orqanlarının nəzarətindədir. Bələdiyyələr hüquq mühafizə orqanları ilə işi əlaqələndirir, şəhər və rayonlarda təhlükəsizlik tədbirləri gücləndirilib. Hava limanında hərəkətlərə hüquqi qiymət veriləcək, Mahaçqala hava limanında baş vermiş insident nəticəsində xəsarət alanlara lazımi tibbi yardım göstərilir. Yoxlama və bərpa tədbirləri aparıldıqdan sonra yaxın günlərdə hava limanının fəaliyyəti bərpa olunacaq. Dağıstan Respublikasının Daxili İşlər Nazirliyinin məlumatına görə Mahaçqala hava limanında ixtişaşlar nəticəsində 60 nəfər saxlanılıb, həmçinin 9 polis əməkdaşının yaralandığı, onlardan ikisinin xəstəxanada olduğu bildirilir. Ümumilikdə ixtişaşların 150-dən çox fəal iştirakçısı müəyyən edilib, polis hücumda iştirak edənlərin hamısının müəyyən edilməsi üçün əlavə əməliyyat axtarış tədbirləri həyata keçirir. Sergey Melikov Beynəlxalq Havalimanına baş çəkib dəymiş ziyanı şəxsən qiymətləndirib, əvvəl müəyyən edilmişdi ki, daxili reislər terminalında kompleksin stabil işləməsi üçün hər şey qorunub saxlanılıb, lakin Beynəlxalq terminalda avadanlıqlar bir qədər zədələnib. Sergey Melikovun sözlərinə görə, yaxın günlərdə havalimanının fəaliyyəti bərpa olunacaq, havalimanının direktoru ilə dünənki hadisələrdən sonra problem yarada biləcək bütün məntəqələrə baş çəkdik, düşünürəm ki, ən çoxu 2-3 gün ərzində hava limanımızın bütün funksiyaları bərpa olunacaq. Biz yenidən, o cümlədən beynəlxalq reislərə başlayacağıq deyə Respublika başçısı qeyd edib. Мы чем помогли палестинцам? Мы чем вчера помогли палестинцам? Чем мы помогли детям, старикам, женщинам, испытывающим страдания в Палестине? Или такой вопрос: а кто запрещал нашим людям молиться за то, чтобы на территории Святой Земли воцарился мир? А кто на сегодняшний день противопоставлял действия по желанию оказать гуманитарную помощь народу Палестины? Дагестана на Кавказе и на территории всей нашей России, а может быть и шире, всегда был оплотом дружбы. И, наверное, сегодня приходится говорить о том, что другие республики мусульманские на Кавказе тоже возносили молитву за жизнь и здоровье невинно пострадавших людей на Ближнем Востоке. И в Чеченской республике, и в Ингушетии, и в Карачаево-Черкесии, и в Кабарын-Балкарии. Несмотря на какие-то одиночные проявления, подобного беспредела не произошло. Мы хотим, чтобы мы вернулись опять во времена средневековья 21 века. Чтобы мы остались без дорог, без очистных сооружений, без водопроводов. Для чего это было сделано? Я считаю, что инициаторы этой акции, безусловно, наши враги, безусловно, те, кто оперировал этими мероприятиями с территории Украины. Но, к сожалению, на сегодняшний день приходится констатировать, что поддержку участникам беспорядков оказывали, наверное, в том числе и те, кому эти социально-экономические преобразования невыгодны в Дагестане. Rusiya İstintaq Komitəsinin sədri Aleksandr Bastrıgin Dağıstanda baş vermiş kütləvi ixtişaşlarla bağlı cinayət işi üzrə istintaqın gedişatını nəzarətə götürüb, Bastrıginin qərarı ilə Mahaçqala Havalimanında baş vermiş kütləvi ixtişaşlarla bağlı cinayət işi tam, obyektiv və hər tərəfli araşdırılması üçün İstintaq Komitəsinin baş istintaq idarəsinə verilib. Hazırda ixtişaşların iştirakçıları qaldırılmış cinayət işi çərçivəsində artıq dindirilir. Bundan əlavə, cinayətin təşkilində və icrasında iştirak edən şəxslərin yaşayış yeri üzrə axtarışlar aparılır. Sergey Melikov bildirib ki, Mahaçqala Havalimanında saxlanılanlar xüsusi hərbi əməliyyat zonasına könüllü gedə bilərlər. Onların cinayətə görə cəza olaraq ora göndərilməsi üçün xüsusi tədbirlər nəzərdə tutulmayıb. Bizim hələ elə bir təcrübəmiz yoxdur ki, insanlar cinayətə görə saxlanılıb xüsusi hərbi əməliyyat zonasına göndərilsin. Əgər yaxalananlardan biri istəyini bildirsə və aybını yumaq üçün ya könüllü birləşmələrin tərkibində iştirak etsə, ya da silahlı qüvvələr ilə müqavilə bağlasa, mən bunu ancaq alqışlayaram, deyə Dağıstan rəhbəri bildirib. Dağıstan hökumətinin işi davam edir. Respublikanın baş naziri Abdulmüslim Abdulmüslimov iqtisadiyyat üzrə operativ qərargahın planlaşdırılmış iclasını keçirib. Gündəliyə kölgə məşğulluğunun azaldılması və əmək münasibətlərinin leqallaşdırılması tədbirləri, mülki müdafiə mühafizə strukturlarına mülkiyyət hüququnun qeydiyyatı, Dağıstanda yaşayış məntəqələrinin sosial qazlaşdırılmasında irəliləyiş və digər məsələlər daxilidir. İclasda nazirlər kabinetinin üzvləri
belediyelerin rehberleri, habilə federal hakimiyyət orqanlarının ərazi bölmelerinin rehberleri iştirak ediblər. Siz Dağıstan Radyosu ile Azərbaycan dilində verilişi dinləyirdiniz. Bununla da sizinle bugünkü görüşümüz sona çatır. Sağ olun, gələn görüşlərimizə dək. Gələn görüşlərimizə.